General Perspektiv Akademiya nömrə 1 kompüter və mühasibatlıq kursunda Microsoft Office proqramları, Word, Excel, PowerPoint, Publisher, Paint və mühasibatlıq dərsləri tam sıfırdan öyrənilir. Mühasibatlıq dərslərinə qatılaraq siz maliyyə çotu, vergi çotu, rəsmi mühasibatlıq və bircə proqramını, kadr kərgüzarlığını, əmas proqramını həm nəzəri, həm də praktiki cəhətdən öyrənə bilərsiniz. Bununla yanaşı kursda Python proqramlaşdırma, Windows əməliyyat sistemini də öyrənə bilərsiniz. Dərslər 15 illik kompüter təcrübəsi olan informatikadan dövlət qulluğu hazırlığı keçən müəllim və bir neçə şirkətlərin mühasibatlıq işlərini yerinə yetirən təcrübəli mühasib tərəfindən tədris olunur. Hüquq və mühasibatlıq dərslərini peşəkarlıq səviyyəsində yazılması öyrədilir. Kursun sonunda kursu bitirmək haqqında sertifikat və diplom təqdim edilir. Ünvan Bərdə rayonu, Şəhid Asif Abışov küçəsi. Əlaqə nömrəsi 051 431 68 99.